İstehsalata baş vermiş qəzalarda 11 ay ərzində tikintidə 12 nəfər ölüb, 27 nəfər isə xəsarət alıb. İşçi işə başlayan zaman onların gündəlik iş rejimində texniki nəzarətçinin birbaşa vəzifə borcu ondan ibarətdir ki, hər bir saat, iki saatdan bir həmin işçiləri yoxlamaq və onları tikintidə tələb olunan geyimlərlə təmin etməlidir. Hər il neçə-neçə insan təhlükəsizlik qaydalarına riayət etmədiyi üçün ya bədbəxt hadisə nəticəsində dünyasını dəyişir, ya da müxtəlif dərəcəli bədən xəsarətləri alır. Elə bu ilin 11 ay ərzində istehsalatla əlaqəli 157 bədbəxt hadisə qeydə alınıb ki, bunlardan da 45-i ölümlə, 122 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. İstehsalatla əlaqəli bədbəxt hadisələrin əsasən tikinti, mədən çıxarma, emal, enerji, nəqliyyat və başqa sektorlarda baş verdiyi müəyyən edilib. Əmək müqabiləm var. Əmək müqabiləsi olub, ha. Niyə imzalamırlar? Niyə işə girəndə sizin əmək müqabiləsi bağlamırlar? Nə mən? Nədən ötürü əmək müqabiləsi bilirsən? Hə. Nədən ötürü? Gələcəkdə pensiyadan ötürü. Pensiyada işləyirsən? Mən 6-7 ildir. Əmək müqabiləm var? Yox. Niyə bu imzalatdırmırsan? Tələb eləyibsən, heç indi qədər. Yox, mən tələb gəlmişəm. Yəqin əmək müqabilən olar. Əmək müqabiləm? Yox, valla, yoxdur. Niyə işə qəbul olanda tələb eləmirsən? Bilmirəm, valla. Yəni, nədən ötürü olduğunu bilmirsən əmək müqabiləsi? Yox. Nədən ötürü imzalayırlar əmək müqabiləsi? Əmək müqabiləsi, yəni, nəmi var? Burası suğorta kimidir, bir şeydə. 18 ildir mən işləyirəm, onun orta hesablan bir 10 ilin bəlkə müqabilə ilə işləmişəm. 8 ildir müqabiləsi işləyir? Bəli. Heç sosial sığorta kartım bilmirəm hardadır. Elə bu həftə tikintidə çalışan iki nəfər işçi ehtiyatsızlıqdan yıxılaraq dünyalarını dəyişdilər. Ölümlə nəticələnən bu kimi hadisələr onu deməyə əsas verir ki, bəzi tikinti şirkətlərinin rəhbərləri tikintidə təhlükəsizlik qaydalarına riayət etməməklə öz işçilərinin həyatlarını ölümlə üz-üzə qoymaqda hələ də davam edirlər. Hüquqşünas Bəhrul İskəndərov deyir ki, bəzi tikinti şirkətləri əmək mühafizə qaydalarına riayət etməməklə yanaşı, hətta vergidən yayınmaq üçün işçilərlə əmək müqaviləsi bağlamadan onları əməyə cəlb edirlər. Elə bu kimi qayda pozuntuları işçilərin hüquqlarının pozulması ilə yanaşı, istehsalatda baş vermiş bədbəxt hadisələrin sayını da artırır. Mənzil tikinti kooperativinin və hər hansı bir tikinti şirkətinin gələcəkdə törətmiş cinayət əməlləri ilə nəticələnir. Bu da azadlıqdan məhrum etməyə qədər gətirib çıxardır. 162-ci maddənin tərkibi yarandıqdan sonra 308-ci maddədə vəzifə səlahiyyətlərindən sui-istifadə Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 308.1-ci maddəsinin tərkibi də orada yararır. Bu da sədrlə texniki nəzarətçinin azadlıqdan məhdudlaşdırılmasına qədər gətirib çıxarır. Abşeron və Səbay rayonları ərazisində tikintidə baş vermiş hər iki faktın dəqiq baş vermə səbəblərini hazırda Dövlət Əmək Müfəttişliyinin əməkdaşları araşdırır. Şirkətlərdə, o cümlədən də tikinti sahələrində hələ də əmək mühafizəsi qaydalarına riayət olunmaması, işçilər üçün sağlam və təhlükəsiz əmək şəraitinin yaradılmaması, işçilərə fərdi mühafizə vasitələrinin verilməməsi və yaxud da ki, həmin vasitələr verilirsə, onlardan istifadəsində nəzarətin zəif olması, yəni, bu cür halların mövcudluğu nəticədə qeyd etdiyimiz kimi bədbəxt hadisələrin baş verməsinə və təəssüf ki, bəzi hallarda da bu ölümlə nəticələnmiş hadisələrə gətirib çıxarır. Dövlət Əmək Müfəttişliyi Xidmətinin sektor müdiri Azər İsmailov deyir ki, istehsalatda baş vermiş bədbəxt hadisələrin araşdırılması zamanı daha çox tikinti şirkətləri tərəfindən işçilər üçün sağlam və təhlükəsiz əmək şəraitinin yaradılmaması məlum olur. Əmək müqaviləsi bağlamadan, hətta bağlamış əmək müqaviləsi hüquqi qüvvəyə minmədən işçini hər hansı muzlu işə cəlb etməyə görə İnzibat Xətalar Məcəlləsində 20.000 manatdan 25.000 manata qədər cərimə sanksiyası nəzərdə tutulmuşdur. Əmək müfəttişliyi xidməti tərəfindən ötənilin statistikası da açıqlanıb. Belə ki, 2017-ci ildə istehsalatda ümumilikdə 151 bədbəxt hadisə qeydə alınıb ki, onun nəticəsində də 182 nəfər zərər çəkib. Təəssüf ki, bu hadisələrin 61-i ölümlə nəticələnib. 121 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onu da bildirək ki, istehsalatda ötən il ərzində ölümlə nəticələnən hadisələrdən 17-si, bu ilin 11 ay ərzində baş vermiş hadisələrdən isə 12-si tikintidə qeydə alınıb. Rəşad Vəkiloğlu, Mirvasib Miradəmoğlu, Space.